Köylü içeyim mi? Köylü pislik değil. Diye boz yerin biri. Diye bu söğütler yanına yürü bir yeri. Ne kadar yer var? 26 hektar yarım. 30 hektara yakın. Sol taraf. Bunu danışıq da, deyəsən ki, həmin yerlər görünür, 2 ildir, 3 ildir gəlib ayaqların birini qoymurlar. O bir evdir çək. Yaxşı, köç deyir, buradan bunu sök götür git. Bunun kompensasiyasını verirsən, 30 min, 40 min ver, köç deyir, getir. Qalqın qalqın. Sıxartdırım özüm olurum, məni qorxuzmaq üçün deyirdi. Kimdir ki, özəm deyir, var, doğru uçan. Bizi buradan köçürmək istəyir. Buyurun, özünüzü təqdim edin. Səfərov Əzim Hüseynoğlu. Çolan Sovetliyində yaşayıram. Özüm də bu yerliyəm. Deməli, 30 ildir, 35 ildir. Mən bu yurtda uşaqlarımı evləndirmişəm, toy eləmişəm, bağlarımı yığmışam burada. Özüm də maldarımla məşğulam, qonçuluqla. Bağlarımı evləndirir, yığıb bura, özüm də köçmüşəm kəndə. Həsən Sariyev gəlib bana dedi ki, sənin balaların burada mənim heyvanımı saxlasın. Mənim heyvanımı saxlasın, mən onları dolandıracağım. Dolandıran vaxtında 15 ildir mənim balalarım ona işləyir, haqsız, muxsuz, bir qəsit pul maaş verməyib. Bir qəsit maaş verməyib, təzdən deməli gəlib, mənə sənətə qol çətir, sabadım olmuyor. Mənə deyib ki, bir yerin 10 hektarını verir sənin balalarına. O da verməyib, indi deyil mənim balalarıma, deyil, köç buradan. Mənim balalarım 15 ildir, buradan dedəbə yurduna hara köçüm mən. Həsən Sariyevin vəzifəsi nədir hazırda, kim olubdur? Həsən Sariyev buranın öncə başçısı olub, 17 il. Şoförü İslamov Kamil, İslamoğlu. Onun adına torpaq özəlləşdirib. Sizi Həsən Sariyevin heyvanını saxlamaqla bağlı sizə nəsə ödəniş edirdi mi? Əmək haqqı verirdi? Heç bir ödəniş eləmir, deyilsə deyil, torpaq verəcəm. Torpağım onun bu qabrında bizə heç istəməmişdir. Həsən bu çıxı gedəcəkdən torpaq qalacaq bizə. Bugün bizim münasibətin qarşısında bizə torpaq verir. Mən müraciətim birinci prezidentə deyil, İlham Əliyevə. Mənim bu canavar əlini alsın, qutarsın. Mənim prezidentim Dağlıq Qarabağın aqsaqqalıdır. Ramusov canavarlar üçün. Məni bu canavar əlindən alıb mənim balalarımı bırax. Mənim balalarımı şəhərləyib, böhtanlayıb. Mənim balalarıma deyir ki, mənim malımı qoyumu yemsə, bu da köç. Mən nə deyim mən indi? Mən Səfər Ümtalib, Adamların Çoğlan kəndində yaşayıram. Əzim olur. Biz neçə ildir bu yurtda işləmişik, çalışmışıq bu torpaqda, ata-baba torpaqlarımızda. Bizə boş-boş vədlər, boş-boş gözlər deyilə-deyilə inanmışıq. Savasızlığımızdan gəlib çıxıb bu yerə. Bu yerdə o demək, bu yerə çıxıb ki, bizi Sarıyev Həsən indiyə qədər anladı ki, torpaq mənimdir. İndi bu gün ortaya gəlib onun şovri çıxıb. İslamov Kamil. O da deyir, torpaq mənimdir. Bizi 15 il, 20 il bir qədər işlədib, heç bir ödəniş eləməyib, bizə heç bir haqq verməyib. Bizə deyir, sizə ev tikəcəm, sizə hər bir şəraitimizi quracam, vurmuyub, yaratmıyıb. Üç dəfə icra başçısı Raquf Məhmədovun qabilində olmuşam. Onun şoförü İslamov Kamil və bir qeyrisi indi ortaya çıxdı, Əliyev İlqar. Deyir ki, Həsən Sariyev deyir ki, icra başçısını mən qoymuşam bura. Müvəqqəti işləyib, yerinə mək edəcəm, icra başçısı. Görün, sizə nə edəcəm? Görün, sizə nə edəcəm? Əliniz hələ qalbı taparın qoyulurlar. Xayiş edirik, İlham Əliyev cənabları, ölkəmizin prezidenti. Sizdən çox-çox xayiş edirik, baş prokuror, daxili işlər naziri, cənabları. Bizə kömək edin. Əgər icra başçısı Həsən Sariyev təyin edirsə və bizim Dağlıq Qarabağın, Azərbaycan Respublikasının böyük cənabları var. İlham Əliyev cənabları, prezidentimiz var. Bu qədər haqsızlıq, bu qədər hörmətsizlik olmaz. Biz dözə bilmirik bu haqsızlığa. Raqım Məhmədovu, Ağdam rayonu icra başçısı, ölkənin prezidenti Qarancağlıyı qoymuşdum. Həsən Sariyev deyir, mən qoymuşam. Müvəqqəti qoymuşam, özüm olacaq. Özüm olacaq, müvəqqəti deyir. Burada icra başçısı, mən özüm olacaq. Bizi qorxuzmaq üçün, biz bilirik ki, bu həqiqətən boş-boş sözlərdir. Hər bir respublikanın, ölkənin özünün prezidenti var, qanunu var, qaydası var, yəsi var. Ona görə də xahiş edirik. Ona görə xahiş edirik. Bizim torpaqlarımız. Azərbaycan Respublikasının İlham Əliyev cənabları prezidentindən. Bizi bu ata-baba torpaqlarımızdan əlimizdən almasın. Həsən Sariyevlər və İslamov Kamillər bizə kömək etsinlər.
mən də Ağdam rayonunda çoxlu kənd sakiniyəm, Sərhəf Rəşad Əzimov. Mən də 15 il 10 qoyunu saxlamışam, iki qardaş saxlamışıq. Bizə onun qarşısında heç bir haq verməyib. Bizə onun qarşısında heç bir haq verməyib. Düyünlərimdə bizi evsiz, eşiksiz çıxardı Türkistanlar. Köçürtmək istəyirəm. Köçürtmək istəyirəm, Zədəbaba torpaqlarımızda. Həsən Sariyev paprəvətlərdir. Paprəvətlidir Həsən Sariyev. Ağdamda icra başçısı işləyib, vəzifəsindən istifadə eləyərək torpaqları özəlləşdirib. Savadımız oldu. Savadımız olmadan biz alladıq. Biz də burdan xahişimizi Azərbaycan Respublikasının cənabları İlham Əliyevə üst tutaraq ondan tələb edirik. Kömək istəyirik. Kömək istəyirik. Bu qədər. Bu Bayat Ağa qızı. O uşaqlar mənim bacım uşağıdır. O uşaqlar mən bacım rəhmətə gedib, Allah ilələrlə hamza rəhmət eləsin. O uşaqlar mən yetişdirmişəm, mən saxlamışam. Elə burada öz torpaqlarında, öz yerlərində Səfər Əzimin ballarıdır, mənim də bacım ballarıdır. Ona görə ki, dərin minnətdarlığımı bildirirəm ki, mən bizim prezidentimizə ki, mənim bu yetimlərimi alsın İlqarın əlindən, Silamov Kamilin əlindən alsın boşdəsin. Artıq dərəcədə çox-çox xahiş edirəm, çox-çox yalvarıram. Özümdə iki dənə şəhidim var, şəhid anasıyam, Quliyev Tahir, Quliyev Rafail, on anasıyam, o uşaqlardan mən yekə atmışam. Mən yenə də xahiş edirəm, dərin-dərin, prezidentimizdən, xalqımızdan, xalqımızın böyüyündən, Mehriban Əliyevdən xahiş edirəm ki, bu da bu işə qol qoysun. Mənim bu yetimlərimi evi yox, eşi yox, Həsən Sariyev öz sənətindən, öz vəzifəsindən istifadə eləyir. İndirə mənim yetimlərimi atır çölə. Görək, köçürdü, görək mən bunun qolundan tutub Ermənistana adam arayam, yoxsa mənə nə var məliyəm mən? Bax, səndən belə xahiş edirəm sizin, çox xahiş edirəm prezidentimizdən. Başınıza dönüm, nə bilim, mən o uşaqları mən yetişdirmişəm, yenə deyirəm. Amma atası Səfərov Əzimdir, özdə çoğlanlıdır, ağdamlıdır. Nə bilim, başım ondan sonra İlham Əliyevdən bizə kömək eləsin. Onlardan, alın bunun əlindən mənim bu yetimlərimi boşdan. Yox, bir savad olublar, bilməyiblər. Bel bağlayırlar, deyirlər ki, əşi, elə şəxsiyyətinə görə, bacı olduğuna görə, yəni uşaqlarda bilmirdi. Yəni, ona görə etibar eləyirlər. Amma etibar da indi götürüb Kamil nə o bilmirəm, İslamov, vəla, şun başımda qalmır. Niyə ki, mən çox, həyətdə çox əziyyət çəkmişəm, çox əziyyət çəkmişəm. Çox şükür, başım ala buddadır. Xalq istəyirəm sizdən, yenə minnətdarımı bildirəm sizə. Amma mənim bu yetimlərimi alsın, boşdəsin bu Kamildən, nə bilim, İlqardan, alsın, boşdəsin. Onların havadarı Həsən Sariyevdən. Onların havadarı Həsən Sariyevdir. Səfərov Mütalif Əzimoğlu, bunlar 20 ildir, 30 ildir burada yaşayırlar. Həsən Sariyev öz imkanından, öz vəzifəsindən suyu istifadə edir, bunları aldatmış. Öz sürücüsü İslamov Kamilin adına torpağı özəlləşdirmiş, bunları isə kağız gətirib qol çəkdirmiş ki, güya bunlar üçün özəlləşir. Bunların da savadsızlığından istifadə eləmiş, Ağdam rayon məhkəməsində sənəd təqdim edib ki, onlar razıdır, oradan köçəcəklər. Bunların köçüb getməyə heç bir yerləri yoxdur, imkansızdırlar. Onlar isə imkanlı, 17 il icra başçısı işləyib, milyardlarla pulu var, torpaq lazımdır, getsin başqa yerdən, torpaq alsın, getsin, yaşasın. Bunlar ata-babadan, bu torpaqlar onların ata-babasının torpağıdır, bunlar köçüb gedəsdir, çoğlan torpağını, Həsən Sariyev paprəvətlidir,
məcburi köçkündür. 30 hektar yer ona heç kim verə bilməz, verilməz. Yalnız o öz səlahiyyətlərindən istifadə eləmiş vaxtında, indi də gəlib bunları qorxuzmaq üçün, aldatmaq üçün deyir ki, yeni qoyulan icra hakimiyyətinin başçısı Raquf Məmmədovdur, mən qoydurmuşam, az bir müddətə də çıxartdıracam. Bu isə təhqirdən başqa bir şey deyil, ölkənin sahibi var, prezidenti var, yəqin ki, ölkənin prezidenti təyin edir. Bunlar beysavad olduğundan istifadə edib, bunları aldadaraq, qorxuzaraq ki, köçün evinizdə sökün, çıxın gedin, mən buranı satıram 60 minə, ya siz pulum verin. Bunların 60 qəpiyi də yoxdur versin, 60 mini nədir ki, verə alay. Ona görə bunların xaişi budur ki, ölkənin prezidentinə çatdırılsın ki, bu cür negativ hallar burada baş verir. Ağdam rayon torpağının da qaşmayıb, uzaq yerlərə getməyən Əzim Hüseynov Əzimin, Səfərov Əzim Hüseynovunun, buradan evlatlarının, özünün qaşmasını, didərgin olunmasını indi Həsən Sariyev və onun, havada, onun yaxın qohumları məcbur edir ki, köçüb gedirlər. Ona görə mən buradan Qarabağın Aqsaqqalı Daxili İşlər Naziri Ramil Hüsubova üzümü tutub deyirəm. Bu insanlara Qarabağın Aqsaqqalısınız. Mən sizdən də xahiş edirəm. Həsən Sariyevin qarşısını alın. Həsən Sariyevin pulu da var, varı da var, devləti də var, qoyunu da var, maldarlıq hər şeyi var. Bu insanları qaçacaq eləməsin buradan. Mən buradan üzümü Zakir Qaralova tuturam. Baş prokuror. Cinayət axtarırsınız. 17 il icra başçısı işləmiş cinayətkar bir adam. Məzlum bu xalqın, məzlum bu insanların əlindən varını, devlətini alıb 17 il yeyib, indi də əldə qalan torpağını. Torpaqları qoymur, əkələr, bir hektarında taxıl əkələr, çörəklərini götürələr. Gəlib əyaqlarını deyir, polisi tökürlər, başqa şeylər, onları hər vasitə ilə təsir edirlər ki, əhməyin. Yerdə qalıb orada bomboş bunların atababa torpağı, Əsasarıyın atababa torpağı deyil axı ora. Bu boyda haqsızlıq. Bu boyda haqsızlıq olmaz. Dünyanın heç yanında belə haqsızlıq yoxdur. Bizim Azərbaycanda var. Ona görə bir daha bunların xahişinin çatdırılmasını sizdən xahiş edirəm. Çatdırasınız həmin adamlarda o insanların, Həsən Sariyevin adamlarının və özünün qarşısı alınsın. Bunlara köməkliyə ödəsin. Mən də bir vətəndaş kimi, bir çoğlanlı kimi xahişim bundan ibarət edir.